şagird olarak fəxr edirəm ki, Cəbrayılıyam. Mənim də Cəbrayıl torpağım bu vətən üçün milli qəhrəmanlar yetişdirib. Bu qəhrəmanlardan biri də Vahid Quliyevdir. Həm müəllim, həm də sahə rəisi vəzifələrində çalışan həm yerlimiz könüllü olaraq cəbhəyə göndərilir. Altdanda düşmənin bir tankını vurur, ön zirehli texnikasını məhv edir. Onu oktyabrın Badlıya göndərilir. Burada o rəşadət də düşmənin bir neçə döyüş texnikasını və xeyli canlı qövvəsini sıradan çıxarır. Doğum gününüz mübarək! Azərbaycanın milli qəhrəmanı Podpolkovnik Vahid Quliyev. Ocağ emaneti, yurt emaneti, esker, ocağ emaneti.